Hər bir uğurlu iş adamı üçün avtomobilin praktikliyi, eyni zamanda qəşəng olması önəmlidir. Bu da təbiidir, çünki gərgin iş qrafikində sadəcə avtomobillə bağlı problemlərlə məşğul olmağa vaxt yoxdur. İş adamının avtomobili onun rahatlığını, hətta müəyyən mənada istirahətini də təmin etməlidir. Chevrolet Malibu kimi. 1964-cü ildən bəri Amerika yollarını fəth edən Chevrolet Malibu 2008-ci ildən indiyə kimi 40-dan çox mükafata layiq görülüb. Gördüyünüz bu Malibu avtomobilin 8-ci nəslidir. Malibu idman kupesini xatırladan gözəl silueti ilə fərqlənir. Avtomobilin ön fənərləri xüsusi ksenon işıq texnikası ilə təchiz olunub. Hətta avtomobilin kapotunda başlayan cizgilər yan güzgülərdə damda davam edir və nəhayət arxa fənərlərdə bitir. Yeri gəlmişkən, arxa fənərlər əfsanəvi Camaro-nu xatırladır. Xenon qabaq işıq texnikası və arxa fənərlərdə olan işıq diodları bu cazibəli surətin son cizgilərindəndir. Malibu-nun silueti yalnız gözəlliyi ilə bitmir. Bu görünüş səs səviyyəsinin aşağı salınmasına və yanacağın qənaətlə istifadə olunmasına imkan verən aerodinamikası ilə fərqlənir. Spoiler kimi işləyən yük yerinin hündür qapağı, qabarıq arxa bamperi, yan güzgülər və kuzovun yan tərəfləri aerodinamika nöqteyi nəzərdən optimallaşdırılıb. Bu, o avtomobillərdəndir ki, sahibi sürücüdən imtina edərək sükan arxasında öz əyləşmək istəyir. Malibu-nun dəbdəbəli interyeri ayrıca bir mövzudur. Multimedia sistemləri, sükan çarxından pionir audio sistemin idarə olunması, USB və Bluetooth vasitəsilə xarici qurğuların qoşulması, habelə MP3 faylların səsləndirilməsi imkanı, 7 dyumluq sensor, rəngli displeyin arxasında, avtomobil sahibinin smartfon və ya iPod-u üçün ideal olan gizli əşya bölümləri. Bəli, bəli, bəli. Bütün bunlar Chevrolet Malibu-nun interyerində var. Avtomobilə oturan hər kəs ilk baxışdan praktik əşya bölmələrini və rahat oturacaqların fərqinə varır. Bunu salonun konstruksiyasında olan səs hopduran materiallar, müstəqil askı və mühərrikin təcrid olunmuş dayaqları təmin edir. Oturacaqların optimal dizaynı və quruluşunun əhəmiyyəti çox yüksəkdir. Bu səbəbdən də Malibu-nun yaradıcıları oturacaqları uzaq məsafələrə səfərlər üçün rahat və hər bir sürücünün sükan arxasında optimal mövqe tutması üçün tənzimlənən ediblər. Gününün yarısını avtomobildə keçirən iş adamları bu faktın nə qədər önəmli olmasını bilirlər. Malibu hərəkət zamanında insanda xoş təəssüratlar yaradır. Onun fırlamaya yüksək sərtliyi təmin edən banının bərk konstruksiyasını dəyərləndirməmək təbii ki, qeyri-mümkündür. Məhz banın yüksək bərkliyi sayəsində aşağı səs və titrəmə səviyyəsi təmin edilir. Bu dəqiqə maşında kənar heç bir səs yoxdur, özünüz də hiss edirsiniz. Chevrolet Malibu-nun sükanında çox qəribə olan bir yüngüllüyü var. Bu, özünü həm yüksək sürətdə göstərir, həm də ki, parking zamanı. Cup crash testlərinin nəticələrinə görə maksimal 5 ulduz qiymətini qazanmış Malibu müasirlik və rahatlığı ilə bərabər həm də təhlükəsizliyi ilə öyünə bilər. Chevrolet Malibu 6 təhlükəsizlik yastığı, stabil track sabitləşdirici sistem və yerində fırlanma əleyhinə sistemlə təchiz edilir. Aktiv başaltılar, toquşma zamanı avtomatik olaraq önə çəkilir. Belinizin müdafiəsi üçün bel dayağının elektrik tənzimləyicisi. Bir də pedal dəstinin ayrılması. Toquşma zamanı pedallar çox təhlükəli ola bilər ona görə. Həmçinin avtomobilin şinlərində təzyiq sensorlarla təchiz olunub. Avtomobilin oturacağının yaddaş paketi mövcuddur. Siz ürəyiniz istəyən kimi avtomobilin oturacağını önə geri edib yaddaşda saxlaya bilərsiniz.
Malibu həm də ağıllı avtomobildir. Təsəvvür edin ki, avtomobilin açarını çantanıza və portfelinizə axtarmaq lazım deyil. Sadəcə açar sizdə olmalıdır ki, maşının qapılarının kilidləri avtomatik olaraq açılsın. Sükan arxasına əyləşib mühərriki işə salmaq üçün sadəcə düyməni sıxmaq kifayətdir. Bu sistemi LTZ təchizatı ilə əldə etmək mümkündür. Artıq anladığınız kimi Chevrolet Malibu iş adamları üçün ideal seçimdir. Bu avtomobili Performance Center şirkətindən əldə edə bilərsiniz. O sizin çox yaxın dostunuz olacaq. Həm işdə, həm də istirahətdə.